Əziz qızlar və yüksələn qızlar, dəyişkən torpaq bürcü olaraq indi birlikdə 2026-cı ilinizi masaya yatırırıq. 2025-i vida etməyə çox az qalarkən, bəs yeni ildə göy üzü mənə nə gətirəcək deyə düşünürsünüzsə, tam doğru yerdəsiz. 2026-cı ildə göy üzündə xeyli hərəkət var. Bürc dəyişiklikləri, planet keçidləri, tutulmalar, geriləmələr. Bu dinamik tabloda sizin həyatınızda nələr tetiklənir? İndi addım-addım bunlardan danışmağa başlayıram. Ümid edirəm ki, 2026 sizin üçün sözün həqiqi mənasında çiçək açdığınız bir il olar. Gələn imkanları həyatınıza alıb, onları ağıllı şəkildə dəyərləndirməyi də bacararsınız. Gəlin indi Jüpiter, Satürn, Uran və tutulmaların təsirlərinə keçək. Jüpiter. Sosial çevrə, dostluqlar və arxa plandakı hazırlıqlar. Əziz qızlar və yüksələn qızlar, 2025 yayında başlayan təsirlər 2026 yayına qədər davam edir. Bu müddət sosial çevrənizin dəyişdiyi, yeniləndiyi və dönüşdüyü bir dövrdür. Amma bu dəyişiklik mənfi deyil, tam tərsinə, xeyirli bir dəyişiklikdir. Yeni insanlarla tanış olmaq, yeni mühitlərə girmək, fərqli qruplarla bir araya gəlmək, dəvətlərə qatılmaq, komanda işlərinə qoşulmaq baxımından son dərəcə şanslısınız. Həm çevrəniz təzələnir, həm də ətrafınızdan güclü dəstək aldığınızı daha aydın görürsünüz. QHT-lər, dərnəklər, fondlar, üzvü olduğunuz klublar, bəlkə siyasi bir qurum, bəlkə peşəkar təşkilatlar. Bu sahələrdə yer almaqdan zövq ala bilər. Burada daha aktiv rol oynaya bilərsiniz. Təşkilatçılıq, komanda idarə etməsi, qrup çalışmalarında önə çıxmaq bu il sizin üçün xeyli dəstəklidir. Bu dövrdə biri sizə vizit kartını verirsə, yeni tanış olduğunuz insanlar özlərini sizə xatırladırsa, unutmayın ki, bu insanlar gələcəkdə həyatınızda önəmli bir rol oynaya bilərlər. Eyni zamanda, işdən əldə edilən gəlirlər evinizdə aktivdir. Uzun zamandır zəhmət çəkdiyiniz, üzərində çalışdığınız işlərin mükafatını almağa başlaya bilərsiniz. Gəlirləriniz arta bilər. İşdən daha çox qazana bilərsiniz. Fərqli insanlarla bir araya gəlməkdən, yeni mühitlərə girməkdən adətən qidalanarsınız. Bu il hər zamanki salon, hər zamanki market, eyni kafelər əvəzinə özünüzü yeni məkanlara, fərqli insanlara açmağınız önəmlidir. Tanış olduğunuz hər yeni insan, girdiyiniz hər yeni mühit, gələcəkdə işləri çox daha asan həll etməyinizə vasitə ola bilər. 30 iyundan sonra. Jüpiter Aslanda. Arxa planda güclü hazırlıq. 30 iyundan sonra səhnə biraz dəyişir. Jüpiter Aslan bürcünə keçir və təxminən bir il boyunca sizin arxa plan, pərdə arxası sahələrinizdə hərəkət edir. Bu müddətdə biraz daha içinizə qapanmaq, ön planda olmaq yerinə ikinci planda duraraq iş görmək istəyə bilərsiniz. Sakitlik, tək qalmaq, konsentrasiya tələb edən işlər, qapalı qapılar arxasında planlanmalı layihələr üçün çox uyğun bir dövrdür. Arxa plandan yönləndirdiyiniz işlər, başqalarının çox da fərqinə varmadığı, amma sizin ciddi şəkildə təşkil etdiyiniz mövzular bu dönəmdə diqqət çəkəcək. Göz önündə olma istəyiniz çox güclü olmaya bilər. Çünki kalabalıq içində enerjiniz tez tükənə bilər. Amma bu, şanssız olduğunuz mənasına gəlmir. Əksinə, sanki görünməyən bir qoruma qalxanı altındasınız. Çətin şəraitlərdə belə, mən həqiqətən qorunuram, dedirdəcək hadisələr yaşaya bilərsiniz. İlin ikinci yarısında. Xaric bağlantılı işləriniz varsa, bu sahədə önəmli açılımlar. Uzun zamandır ardınca getdiyiniz bir layihənin nəticəyə çatması. Gözləyən bir məhkəmənin lehinizə başa çatması. Bitməyini istədiyiniz bir təhsilin tamamlanıb, sizə üstünlük qazandırması kimi təsirlər də gündəmdə ola bilər. Bura eyni zamanda ananızın bacı qardaşları, qohumları və onların həyatı ilə də əlaqəli bir sahədir. Bu tərəfdən də bəzi fürsətlər və dəstək görə bilərsiniz. Həyat yoldaşınızın və ya partnerinizin iş və sağlamlıq şərtlərində də yaxşılaşma, yüngülləşmə müşahidə edə bilərsiniz. Kənardan baxanda çox da böyük bir şey olmur, sanki sakit gedir kimi görünə bilər. Amma əslində, pərdə arxasında çox şey hazırlanır. Hətta xəstəxana, həbsxana kimi çətin sahələrdə belə bir şey yaşanarsa, şərtlərin yenə də sizin xeyrinizə döndüyünü görə bilərsiniz. Bu dövr plan qurma və altyapı hazırlama zamanıdır. Çünki 2027 gəlib, Jüpiter sizin bürcünüzə keçəndə, bugün hazırlığını gördüyünüz nə varsa, o zaman səhnəyə çıxacaq.
Şimdilik daha ehtiyatlı, diqqətli, amma eyni zamanda imkanlı bir dövrdəsiz. Xüsusilə xaric bağlantıları baxımından yolunuz çox açıqdır, əziz qızlar. Bunu unutmayın. Satürn. Münasibətlər dövrü bitir, ortaq pul dövrü başlayır. Satürn son 2,5 ildə Balıq bürcündə irəliyərək sizin ikili münasibətlər və xüsusi bəzi münasibətlər bitmiş ola bilər. Bəziləri isə qarşılıqlı zəhmət sayəsində daha da güclənmiş ola bilər. Əgər bəzi həqiqətləri xalçanın altına süpürmüsünüzsə, hər şeyi ideallaşdırmısınızsa, reallığı görmək bəlkə də canınızı yandırıb. İndi bu sahə yavaş-yavaş yüngülləşir. 14 fevraldan etibarən Satürn Qoç bürcünə keçir və sizin ortaq pul və başqalarından gələn resurslar evinizə yerləşir. Bu nə deməkdir? Evlisinizsə, həyat yoldaşınızın maliyyə mövzularda daha çox məsuliyyət götürməsi. Ortaq yatırım, kredit, miras, aliment, təzminat kimi mövzularda real və intizamlı olmaq zərurəti. Başqasının pulunu, imkanını istifadə etməyiniz gərəkirsə, burada daha çox diqqət və ciddi yanaşma ehtiyacı. Əgər bugünə qədər bu sahələrdə çox plan etməmisinizsə, gəlir də nəsə, mən həll edirəm deyib, sürətlə və düşünmədən hərəkət etmisinizsə, indi Satürn sizə səbir, strategiya və hesab-kitab dərsi verəcək. Burada davalaşaraq, inad edərək deyil, şüurlu, sistemli, kontrollu getməyiniz lazım olacaq. Vergilər, kreditlər, bankalar, sığorta mövzuları, faiz işləri. Hamısında ayağınızı yerə möhkəm basmağınız, incə-incə hesablamağınız, lüzumsuz riskə girməməyiniz önəmlidir. 17 aprel və ardınca 18, 19, 20 aprel tarixləri bu baxımdan xüsusilə diqqət çəkir. Bu günlərdə həm ruhsal, həm maddi baxımdan sizi dəyişdirə, çevrilməyə vadar edə biləcək gözlənilməz hadisələrə açıq olacaqsınız. Pul mövzusunda artıq risk almamağa, gələn xəbərləri tələsik qərara çevirməməyə çalışın. Uran. Karyera səhnəsində ani dəyişikliklər. Uran planetinə baxdığımızda artıq sizin zirvə nöqtənizə, karyera və toplum önündəki duruş sahənizə doğru irəlilədiyini görürük. 26 apreldən sonra qarşıdakı təxminən 7 il boyunca peşə həyatınızda enişli yoxuşlu, bəzən çox sürətli dəyişən bir tempo içində ola bilərsiniz. Bunun bir hissəsi artıq bezdim, başqa şeylər görmək istəyirəm hissindən qaynaqlana bilər. Uran rutini sevmir. Köhnəni silkələyib yenini gətirmək istəyir. Digər tərəfdən Uranın ifadə etdiyi sahələrdə işləyirsinizsə, bu dönəm sizi xeyli önə çıxara bilər. Astrologiya, sosiologiya, texnologiya, süni intellekt, rəqəmsal marketinq, reklam, tanıtım, yenilikçi, kreativ, sərhədləri aşan layihələr. Bu tip işlərdə karyeranızda gözlənilməz sıçrayışlar, fərqli fürsətlər, sürətli yön dəyişiklikləri yaşaya bilərsiniz. Ancaq Uranın olduğu yerdə sabitlik, hər şey eyni xəttdə, eyni templə getsin enerjisi çox olmur. Bunu bilərək elastik, uyumlu qalmağınız ən doğrusudur. Bu sizi qorxutmasın. Çox vaxt dəyişiklik sizi daha azad və rahat etmək üçün qapı döyür, əziz qızlar. Tutulmalar. Özünüz, sağlamlığınız və münasibətlər. İndi isə keçək tutulmalara. Mart ayında sizin bürcünüzdə bir tutulma baş verir. Bu tutulma, sağlamlığınız, şəxsi seçimləriniz, həyata baxış tərziniz üzərində güclü təsir göstərə bilər. Bağırsaq sistemi, sinir sistemi, zehni yorğunluq, stres kimi mövzular 3 mart civarında daha görünən ola bilər. Bu dövrdə mən özümə necə baxıram, bədənimi və beynimi necə yükləyirəm sualını daha ciddi qəbul etməyiniz lazım gələcək. Eyni zamanda münasibətinizlə bağlı verdiyiniz qərarların həyatınıza necə yansıdığını da bu tutulma zamanı daha aydın görə bilərsiniz. İkinci önəmli tutulma 28 avqustda baş verir. Bu tutulma ikili münasibətlər və xüsusi həyat sahənizi hərəkətə gətirəcək. Həyat yoldaşınızın, sevgilinizin, partnerinizin xüsusilə ailə mövzularında gözlənilməz reaksiyalar verdiyini görə bilərsiniz. Toplum içində, kalabalıq mühitlərdə, ailə, həyat yoldaşı, siz üçbucağında gərginliklər yarana bilər. Sizin ailənizlə partnerinizin ailəsi arasında gərginlik açıla bilər. Bu dövrdə tarazlığı qorumaq üçün sakit qalmağınız vacib olacaq. Ay düyünləri dəyişir. Kadersel çətinliklər yüngülləşir 27 avqustdan etibarən. Şimal-cənub ay düyünləri
Başak balıq xəttindən çıxaraq Kova şir xəttinə keçir. Son 1,5 ildə Cənub ay düyünü Başakda olduğu üçün karmik, kadersel baxımdan çox güclü sınaqlardan keçdiniz. Həqiqətən zorlandınız, əziz Başaklar. Artıq bu böyük baskı yavaş-yavaş azalır. Amma bu il tutulmalar yenə də sizin sağlamlıq, daxili dünya, şüuraltı sahələrinizi tetikləməyə davam edəcək. 17 fevraldakı tutulma sağlamlıq evinizdə baş verir. Qan dövranı, damarlar, varikoz, damar sərtliyi, təzyiq kimi mövzularda diqqətli olmanız lazım gələ bilər. Ani hadisələr qarşısında verdiyiniz reaksiyalar, stresi necə idarə etdiyiniz, bu tutulma ilə birlikdə ön plana çıxa bilər. 12 avqustdakı günəş tutulması isə sizin karmatik, şüuraltı sahələrinizi tetiklər. Bu tutulma, nəzarətiniz xaricində inkişaf edən hadisələri, arxa planda dönən mövzuları, İçinizdə artıq buraq deməniz gərəkən şeyləri üzə çıxara bilər. 12 avqust və onu izləyən 6 ay boyunca əlinizdə çox böyük olmayan mövzularda inad etməmək, çox köklü addımlardan öncə yaxşı-yaxşı düşünmək önəmlidir. Böyük başlanğıclar, radikal qərarlar üçün biraz daha ehtiyatlı getmək, bəzi şeyləri zamana buraxmaq daha doğru olacaq. Venüs və Merkuri geriləmələri. Yaxın çevrə və ünsiyyət sınağı 2 oktyabrda Venüs sizin yaxın çevrə, qardaşlar, qohumlar və qısa səfərlər evinizdə geriləməyə başlayır. Bu, qardaşlarınızla, kuzenlərinizlə, qonşularınızla və ya yaxın dostlarınızla ünsiyyətdə bəzi inciklikləri və ya köhnə mövzuları təkrar gündəmə gətirə bilər. 24 oktyabrda Merkuri də eyni sahədə retroya keçir. 14 noyabra qədər. Qohumlarla edilən ortaq işlər. Qardaşlar və ya çox yaxın dostlarla girdiyiniz layihələr, şifahi anlaşmalar, kiçik ticari işlər mövzusunda daha diqqətli olmanız gərəkəcək. Bu müddətdə yanlış anlaşılmalara, təxirə salmalara, plan dəyişikliyinə açıq ola bilərsiniz. 15 noyabrdan sonra isə rahatlıqla sürətlənib, gözlətdiyiniz işləri yenidən ələ ala bilərsiniz. Pul, gözəllik, yeni ay və münasibətlər. Maddi baxımdan 9 iyuldan etibarən hərəkətli bir dövrə girirsiniz. 60 avqusta qədər əlinizə xoş pullar gələ, qazancınız arta bilər. Gözəllik, özünüzə baxım, kiçik estetik toxunuşlar üçün də 9 iyuldan sonra özünüzü daha həvəsli hiss edə bilərsiniz. Amma Venüs retroda ikən, xüsusilə oktyabr dövründə, böyük estetik müdaxilələrdən qaçmaq daha yaxşı olar. Sizin üçün önəmli yeni ay 11 sentyabrda baş verir. 11 sentyabr yeni ayı ilə birlikdə beyninizdəki planları həyata keçirmək, yeni başlanğıclar etmək, həyatınızda yeniliklərə addım atmaq üçün dəstəkləyici enerjilər devrədə olacaq. 28 avqustdakı balıq bürcündəki tutulma isə münasibətlər sahənizi bir daha önə çıxaracaq. Yeni münasibətə başlamaq, davam edən əlaqədə önəmli qərar almaq. Bir münasibəti bitirib, yenisinə qapı açmaq kimi mövzular 6 ay boyunca həyatınızda təsirli ola bilər. Əslində son 2,5 ildə münasibətlər mövzusunda yaşadıqlarınızın bir növ nəticəsini bu tutulma ilə görmə ehtimalınız yüksəkdir. May ayının ortaları və 28 avqust ətrafı bu baxımdan dönüm nöqtəsi ola bilər. Yekun olaraq, əziz qızlar və yüksələn qızlar, 2026-cı il sizin üçün biraz arxa planda, biraz hazırlıq modunda, amma eyni zamanda imkanlarla dolu bir il kimi görünür. Sosial çevrəniz yenilənir. Karyeranızda sürpriz dəyişikliklər qapıdadır. Sağlamlıq və münasibətlər mövzusunda önəmli fərqindəliklər yaşayacaqsınız. 2027 üçün güclü bir altyapı hazırladığınız, sürəti tam yerində olan, sakit amma lazımi şəkildə işləyən bir il sizi gözləyir. Diləyim budur ki, 2026 qarşınıza hər cür gözəl ehtimalı çıxarsın. Siz də onları görüb, ən ağıllı şəkildə dəyərləndirəsiz. Mutlu illər, gözəl və bərəkətli bir 2026 olsun.